بسم الله الرحمن الرحيم. إنا فتحنا لك فتحا مبينا ليغفر لك الله ما تقدم من ذنبك وما تأخر ويتم نعمته عليك ويتم نعمته عليك ويهديك صراطا مستقيما وينصرك الله نصرا عزيزا هو الذي أنزل السكينة في قلوب المؤمنين ليزدادوا إيمانا مع إيمانهم ولله جنود السماوات والأرض ولله جنود السماوات والأرض وكان الله عليما حكيما ولله جنود السماوات والأرض وكان الله عليما حكيما ليدخل المؤمنين والمؤمنات جنات تجري من تحتها الأنهار تجري من تحتها الأنهار خالدين فيها
ويكفر عنهم سيئاتهم وكان ذلك عند الله فوزا عظيما. ليدخل المؤمنين والمؤمنات جنات ليدخل المؤمنين والمؤمنات جنات تجري من تحتها الأنهار خالدين فيها. ويكفر عنهم سيئاتهم وكان ذلك عند الله فوزا عظيما. ويعذب المنافقين والمنافقات والمشركين والمشركات الظانين بالله ظن السوء ويعذب المنافقين والمنافقات والمشركين والمشركات الظانين بالله ظن السوء عليهم دائرة السوء وغضب الله عليهم ولعنهم وأعد لهم جهنم وساءت مصيرا. ويعذب المنافقين والمنافقات والمشركين والمشركات والمشركين والمشركات الظانين بالله ظن السوء عليهم دائرة السوء غضب الله
عليهم ولعنهم وأعد لهم جهنم وغضب الله عليهم ولعنهم وأعد لهم جهنم وساءت مصيرا ولله جنود السماء وكان الله عزيزا حكيما إنا إنا أرسلناك شاهدا ومبشرا ونذيرا لتؤمنوا صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار Seyyid-i Sadat, alim ulema, dünyadan köçenlerin ruhlarına, kalanların selametçiliklerine selavat seçirdik. Allahümme Din-i İslam'ın kuvvetlenmesi, din düşmanlarının məhvin abud olmalarına selavat seçirdik. Allahümme Məscidlərimizin təmir bərpa işlərində xüsusilə bu məscidin bu ərsiyə gəlməsində sözü ilə, pulu ilə, hər cəhətdən kiminlə köməkliyi əməyi keçmiş dünyadan köçənlərin ruhlarına, qalanların səlamətçiliyinə sələvat zikridik. Din uğrunda, vətən uğrunda Bilxüsus Kərbəla şəhidləri və Qarabağ şəhidlərimizi səlavatla yad edirik. Allahümme səlam.
Zamanı imamı ağamız İmam-ı Zaman aleyhisselamın zuhurunun təcilinə sələvat seçirdik. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'il helâiqi ecma'in, ba'isil enbiya'i vel mürselin, Khaliqis semavati vel arazin, sümme salatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefi'i zunubina, Ebil Qasimi Muhammed. Allahümme وَلَعْنُ الدَّائِمْ أَلَى أَعْدَائِهِمْ أَجْمَعِينَ مِنَ الْآنَ إِلَى لَقَاءِ يَوْمِ الدِّينِ أَمَّا بَعْدْ قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم يريدون ليطفئوا نور الله بأفواههم والله متم نوره ولو كره الكافرون صدق الله العلي Azim Peygamber Ali Peygamber'e selavat seçedik. Allahümme salli ala Muhammed. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem, böylerime, azizlerime, bizi izleyen, sesimizi eşiden herkese. Uza Rabbimizden dileyek, ettiğimiz duaları, kıldığımız namazları, Ali dərəcədə qəbul eləsin inşallah. Və Allahdan diləyək, bu mübarək ayın feyzindən bizi əliboş etməsin. Bu ayda tutulan orucuları, edilən duaları qəbul eləsin. Bildiyimiz kimi, artıq biz müqəddəs 3 ayın ilk ayının ilk günlərindəyik və bu gecə İmamət aləminin parlaq simalarından olan 10-cu imamımız İmam Əli Yənnəqi, İmam Hadi ləqəbi ilə məşhur olan imamımızın şəhadət gecəsinə, məclisinə toplaşmışıq. Təbii ki, bu gecənin səbəbkarı məsum imamımız olduğuna görə söhbətimizin əsas mövzusu da İmam Əleyhisselamın həyatı və onun necə şəhadətə yetişdiyi haqda olacaq. Amma imamın həyatına keçməzdən öncə sabahçı gün haqqında qısaca bir məlumat olaraq bilənlər bilir, bilməyənlər də bilsin deyə kiçik bir qısa məlumat verib sonra bu gecə danışacağımız söhbətə keçək. Bildiyimiz kimi Rəcəb ayı mübarək bir aydır və bu ayda əlamətdar günlər var. Elə ilk günü İmam Muhammed Baqir əleyhissalamın doğum günü, viladəti idi və bu gecə isə İmam Hadi əleyhissalamın şəhadət gecəsi. Amma Rəcəb ayında əlamətdar günlərlə yanaşı sabahçı günü istəyərdim. Qeyd edim ki, Rəcəb ayının ilk Cümə axşamısına hədislərdə varımızdır. Mərhum Şeyx Əbbas Qummi Müntəhəl Amal əsəri, Arzuların sonu bir əsəri var orada və xüsusilə Məfatül Cinan ki, duadır bütün məscidlərdə, bir çoxlarımızın evlərində var orada və digər mənbələrdə qeyd olunub Leylətur Rəğaib. Rəğaib burada elm əhli olan tələbələr, ustadlar var. Arzular gecəsi, hacətlər gecəsi deyərək keçir. Sabah əgər kimin qəzası varsa, eləyə bilsə sabah oruc tutsun qəza niyyəti ilə. Qəzası olmayanlarsa məhz elə Rəcəb ayının niyyəti ilə oruc olması tövsiyə olunub. Sabah qılınacaq xüsusi namazın ilk şərtlərindən biri və birincisi oruc olmaqdır. Rəcəb ayının ilk cümə axşamısı oruc olub və məğrib və işar namazı arasında
12 rəkətli namaz ki var məhz elə həmin geciyə aid olandır. 2 rəkətlidir. Bizim gündəlik qıldığımız müstəhəb və süb namazlarından fərqi budur ki, həmd surəni dedikdə əssalah, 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 rəqaib gecəsinin namazını qılıram qürbətən ilallah, məğrib və işa namazı arasında bir çox məhcidlərdə qılınır. Allah ömürdən vəfa qılsa, yaşasaq sabahda ilə məhcidimizdə cəmaat halında birlikdə qılarıq Allahın köməkliyi ilə. 2 rəkət 2 rəkətdir. 12 rəkətdir ümumilikdə. Əssalah, əssalah, əssalah. Rəqaib gecəsinin namazını qılıram. Qurbətən ilallah. Allahu Əkbər. Fatihə surəsi oxuduqda sonra biz İxlas surəsinə keçməzdən öncə 3 Qədr surəsi oxuyub və ardıca 3 Qədr surəsini oxuduqdan sonra bəli, bir dəfə Qədr surəsi oxuyuruq və ardıca deməli Qul Hüvallah İxlas surəsini 12 dəfə oxumaq kimi göstərilib. Əssalah, əssalah, əssalah. Rəqaib gecəsinin namazını qılıram, qurbətən ilallah. Fatihədən sonra 3 Qədr surəsi, 12 dəfə İxlas surəsi. Bunu hər rəkətdə təkrarlayacaq. Və ikinci rəkətin sonunda təşəhhüd salam bitirdi. Yenidən həmin qaydada əssalah, əssalah, əssalah. Rəqaib gecəsinin namazını qılıram, qurbətən ilallah. Allahu Əkbər, Fatihə surəsi, 3 Qədr surəsi, 12 İxlas, rüku, səcdələr və bu minvalla elə ki, 6 niyyətlə bu 2 rəkətli namazı bitirdik. Bitirdikdən sonra orada xüsusi səcdələrdə zikirlər var. Subbuhum quddusun Rabbul mələikəti və ruh deyərək 70 dəfə səcdə halında bu duanı oxuyuruq və qalxdıqdan sonra səcdədən qalxdıqdan sonra 70 dəfə Rabbi xfir varhəm və təcavəz Allahım bağışla tövbəmi qəbul et və təcavəz əmma təalim innikəl Əntəl Aliyyul Azəm. Mənim bilib bilmədiyim bütün günahlarımı mənim üçün keç. Bəzən görürsən, insan bəzi günahlar eləyir, yadından çıxır və yaxud da ki, günah olduğunu bilmədən edib, amma əslində günah iş görüb və orada bunu Rəbbimizdən istəyirik və səcdəyə gedib eyniliklə 70 dəfə yenə öncəki dediyimiz zikri təkrarlayırıq. Subbuhun quddusun Rabbul mələikəti və ruh. Bu hədislərdə varımızdır. Bu namaz bitdikdə insan yerindən qalxmamış və olduğu yeri tərk etməmiş uca Rəbbimiz onun bütün günahlarını bağışlayar. Ata-anasının günahını bağışlayar. Hətta hədislərdə varımızdır ki, qəbrin ilk gecəsi bu etdiyi dua və oruc olaraq ardıca qıldığı məğrib və işa namazı arasında bu 12 rəkətli namazın savabı bir nur surətində insanın gözünə görünər və insan onu gördükdə elə bir nur ki, o vaxta qədər, o ana qədər elə bir nuru görməmiş və soruşar ki, sən hansı əməlimin savabısan deyə hansı əməlimin nurusan deyə və insanın eşidə biləcək halda səslə səslənlər ki, bu sənin filan məkanda, filan yerdə, filan il, filan tarixdə qıldığın həmin o rəqaib gecəsi namazın savabıyam ki, uca Rəbbim, sən bu qəbrin ilk gecəsi qorxmayasan deyə, narahatçılıq hissi keçirməyəsən deyə sənin qorxunu aradan aparmaq üçün məni nur olaraq göndərmiş. Əlbət, digər savabları da var. Çalışaqın, əgər kim eləyə bilsə, səhhəti imkan verərsə, işi ilə uyğun olarsa, tutma imkanı olduqda sabahsı günü oruc olar və
İstər məsciddə, istər evdə, olduğu yerdə imkanı olsa, məğrib və işa namazları arasında bu 12 rəkət namazı, hər 2 rəkətin sonunda dediyimiz qaydada salam verərək, bu gecənin namazını qılsın. Peyğəmbər alı, Peyğəmbərə sələvat şükür edək. Allahümme salli ala Muhammed, ali Muhammed. Bəli, bu gecə İmam Hadi və İmam Əli Yənnəqi ki, həm Nəqi və həm Hadi ləqəbləri ilə məşhurdur. Həzrətin şəhadət gecəsidir. Biz bu qəmli, qüssəli, kədərli müsibət günü münasibəti ilə, gecəsi münasibəti ilə bütün əhl-i beyt sevərləri, sizləri, başda zəmana imamı, ağamız İmam-ı Zəmanə Cəlallahu Teala zuhurəhu şərif olmaqla təsliyə tərz edirik. Dünyada məsumlarımızın ziyarətini, ığbada da onların şəfaətini bizlərə nəsib eləsin inşallah. Sözümə Qur'an-ı Kerimin mübarək Saf surəsinin 8-ci ayəsi ilə başlayıram. Uca Rəbbimiz Peyğəmbərimizin vasitəsilə buyurur: Əudu billahi minəşşeytanirracim. Yuridun liyutfi'u nurallahi biəfvahihim. Onlar Allah'ın nurunu öz ağızlarından çıxardığı sözlərlə, ifadələrlə söndürmək istəyirlər. Vallahu mutimmu nurih. Amma bunu unutmasınlar ki, Allah öz nurunu tamamlayacaq. Velev kerihel kafirun. Allahı danan və inkar edən və kafirlərin xoşu belə gəlməsə. Yəni onlar çalışırlar müəyyən ifadələrlə, müəyyən sözlərlə Allahın nurunu söndürsünlər, halbuki onların xoşuna getməsə belə uca Rəbbimiz öz nurunu tamamlayacaq deyə ayət-i şərifədə buyurur. Məhz elə məsumlarımızın bugün şəhadətlərinin anılması, yad edilməsi uca Rəbbimizin məhz elə bu ayədə qeyd etdiyi kimi öz nurunu tamamlamasının bariz nümunəsidir. Tarix boyu məsum imamlara və ilahi kəlam Qur'an-ı Kerimə dil uzadanlar, əl uzadanlar olub. Bugün necə ki 2 gün bundan öncə ta məlum hadisədir, hər kəsə bəllidir, Qur'an-ı Kerimi yandırmaq cəhdləri və s. Bu tarixdə ilk deyil. Bütün dövrlərdə, zamanlarda Qur'anla, Allahla, inanclı insanlarla mübarizə aparıblar və məhz elə məsum imamlarımızla hətta zindana belə onları atmaqda insanların onlarla əlaqə qurmayıb və Allahın dini yayılmasın deyə, inkişaf etməsin deyə bunu edirdilər. Amma Qur'an-ı Kerimin Saf surəsinin 8-ci ayəsində qeyd olunduğu kimi Vallahu mutimmu nurihi və ləv kerihəl kafirun. Allah öz nurunu tamamlayacaq, kafirlərin xoşuna getməsə belə, onlar qəbul etməsələr də uca Rəbbimiz öz nurunu tamamlayacaq. Məhz elə o tamamlanan nurlardan, ilahi nurlardan biri də İmam Hadi əleyhissalamdır ki, baxmayaraq çox çətin bir şəraitdə zülümlərə və təqiblərə məruz qalmasına baxmayaraq, amma Allahın dinini təbliğ etdi və Peyğəmbərimizin və məsum imamlarımızın ata-babalarının kəlamlarını insanlara çatdırdı. İmam Hadi əleyhissalamın əsl, yəni adı Əlidir. Hadi onun ləqəbləridir. Bir neçə məşhur ləqəbi var. Ləqəbləri içərisində Hadi və Nəqi daha çox şöhrət tapmış. Fəqih ləqəbi də məşhurdur. Nasih, Əmin, Tıyyib və s. Künyələri isə Əbu Muhammed və yaxud da Əbul Həsən. İmam Kazım əleyhissalama da Əbul Həsən deyərmişlər. İmam Rıza əleyhissalama da
onlarla Əbülhəsən deyəndə səhv düşməsin deyə Əbülhəsən-i Salis, yəni 5 imamımızın əslində Əbülhəsən onların künyələri olub, sadəcə olaraq bir-birinə yaxın olan 7 və 8-ci imamlarımız da Əbülhəsən adlandığına görə cəmiyyət arasında İmam Hadi əleyhissalama Əbülhəsən-i Salis, 3-cü Əbülhəsən deyərək adlandırmışdılar. Özü dünyaya gəlməsi bildiyimiz kimi Peyğəmbərimizin şəhərində, Mədinə şəhərində dünyaya gəlib, Suraya adlı bir məntəqədə dünyaya göz açmış. Amma İmam əleyhissalamın görüşünə və onun elmindən faydalananlar çox olduğuna görə Əbbasi xəlifələrindən məlun məmun əleyhillənə vəl əzab Mədinə valisinə məktublarını yazanda o İmam əleyhissalamın oradakı o təbliğat və təşviqat işlərinin haqqında danışıb və imamı daha çox nəzarətdə saxlaması üçün Mədinədən Samirraya, Bağdada sürgün ediblər, kənarlaşdırıblar və əsgərlərin nəzarəti, hətta gəlib gedənlər nəzarətdə olsun deyə Allah kəlamı daha çox yayılmasın deyə Samirriya çağ və nəzarətdə saxlamışdılar və hətta İmam əleyhissalamın zindanda olduğu tarixi faktlar və sənədlər də öz əksini tapmış. İmam əleyhissalam 6, hətta bəzi tarixlərdə 7 Əbbasi xəlifələrinin xilafət dövrünü görmüş, hakimiyyətini görmüş. Məmun, qardaşı Mötəsim, Mötəsimin oğlu Vasiq, sonra Mütəvəkkil, Müntəsir və sonda Mötəz. Allah bütün zalimlara lənət etsin. Bunların hər birinin dövründə İmam əleyhissalam çətin təqiblərə məruz qalaraq Allahın dinini yaymış və təbliğ etmiş. İmam Hadi əleyhissalam bir növ sanki insanları psixoloji cəhətdən zuhur dövrünə, zuhur əsrinə hazırlaşdırırdı. Bilirsinizmi niyə? Yerlərdə müəyyən vəkillər təyin etmişdi. Onların vasitəsi ilə İslam həqiqətlərini, fikhi və şəriət hökmlərini əldə etməsini tövsiyə edirdi. Sanki imamın zuhuruna bir hazırlıq və tədarük mərhələsi keçirdi. İmam Hadi əleyhissalamın Mədinədən Samirraya gətirilməsində və hətta həmin dövrlərdə belə çətin hadisələrdə belə imam dini difa eləmiş və müsəlmanları həmin o şək və şübhələrdən çıxardıb və qorumuş. Hətta Mütəvəkkil əleyhillənə vəl əzab ki, onların içərisində imama daha çox əziyyət eləyən və daha çox imama işgəncə verən olub, o ki, əskərləri göndərmişdi və imamı evindən çıxarsınlar, tarixdə yazırlar ki, imamın evinə baxışa gəldikdə, imamın evini yoxlamağa gəldikdə, İmam əleyhissalam namaz üstündə olmuş və evində Qurani Kərim götürülərək digər bir şey olmadığından bir daha İmam əleyhissalamın necə Allaha yaxın olduğunun və Allahın dinini necə gözəl bir şəkildə insanlara çatdırmasının onlar belə şahidi olmuşdu. Hətta zindanda olanda o zindanbanlara imama əziyyət etməsini söylədikdə onlar biz necə əziyyət edək ki, daima bu dua edər Rəbbinə münacatdadır deyə. Yəni hətta onlar belə İmam əleyhissalama zülm və əziyyət etməkdə çox
aciz bir halda qalmışdılar ki, biz bu şəxsiyyətə necə zülm edək ki, nə zaman baxırıq Rəbbinə münacatdadır deyə. O səbəbdən İmam Hadi əleyhissalam, hətta məsumlarımızın həyatında var ki, hətta yaxınlarına belə tövsiyə edərdi ki, biz qarşılaşdıqda belə, küçədə bir-birimizlə qarşı-qarşıya gəldikdə belə, mənə salam vermədən belə ötün keçin. Çünki imamı təqib edirdilər, imamla salamlaşan və həm kim imama yaxın olardı, həm söhbət olardı, onları belə işgəncə edirdilər. İmam əleyhissalam öz tərəfdarlarını qorumaq üçün onlara hətta biz qarşılaşdıqda belə mənə salam vermədən keçin deyə tövsiyə edirdi. Baxın, bir dərindən düşünmüş olsaq, dövrün, zamanın imamı üçün nə qədər ağır, nə qədər çətin olub ki, hətta bu məsələni belə özü açıq bir şəkildə etiraf edib. Ona görə İmam Hadi əleyhissalam əziyyətli yaşaması və hətta işgəncələrə məruz qalması ki, tarixdə öz əksini tapıb, məhz mərhum Şeyx Səduq əleyhirrəhmə, bəzi digər alimlərimiz də məhz imamın Mötəzzin vaxtında, Əbbasi xəlifələrinin Mötəmidin qardaşı Mötəzzin vaxtında zəhərlənməsini, çünki artıq hətta o zindanda olmasına belə, təqiblərə məruz qalmasına belə rəğmən insanlar imamın nuruna toplaşardılar, onun ətrafına cəm olardılar deyə, bunlar imamın günü gündən şan və şöhrətinin əzəmət və cəlalının artdığını gördükdə onlar barışa bilmir, razılaşa bilmir və qərara gəlirlər İmam əleyhissalamı qətlə yetirsinlər. Onlar açıq-aşkar yox, amma bir zəhər vasitəsi ilə imamı şəhadətə yetirmə niyyətinə düşürlər. Və o ayədə qeyd olunduğu kimi bir şeyi unutmayaq ki, Vallahu mutimmu nurihi və ləv kərihəl kafirun. Allah öz nurunu tamamlayacaq. Hətta kafir insanlar onu nə etsələr belə, inkar etsələr də belə. Onlar elə düşünürdülər ki, imamı şəhadətə getirməklə, onu zəhərləməklə, Allahın dinini, İslamın, çırağın, nurun nə edəcəklər? Söndürəcəklər. Amma həqiqətdə o nurdan digər nurun doğması və bugün bütün dünyanın hər bir yerində Allahın Qur'anının tabi olanları, Allah sevgisini qəlbində gəzdirən insanların biz şahidiyik. Məhz İmam Əli əleyhissalamın vaxtında filmində də baxıbsınız, tarixində də oxuyubsunuz. O məlun Əmrasın Əmr ibn Asın göstərişi ilə Quranların nizəyə vurulması. Yəni əsl həqiqətdə ya o kimi iş görənlər, o hadisəni törədənlərin ya tarixdə adı qalmayıb, silinib. Qalanların da məhz elə o pis adla tarixdə adları həkk olunub. Və məhz İmam əleyhissalamlara da ya zəhər vasitəsilə, ya açıq-aşkar qətl edilmə vasitələri ilə istəyirdilər. Onların hədəfləri bu idi ki, Allahın dinini aradan aparalar. Allahın dinini, o nuru söndürələr. Uca Rəbbimiz də buyurur ki, Vallahu mutimmu nurihi və ləv kərihəl kafirun. Uca Rəbbimiz öz nurunu tamamlayacaq, kafirlər istəməsə də belə, xoşlamasalar da belə, uca Rəbbimiz bunu edəcək. İmam Hadi əleyhissalamın şəhadətində bildiyimiz kimi, imamın görüşünə belə heç kimi qoymurdular. Allah heç kimi o anda çarəsiz durumda buraxmasın. Çətin anda insan görərsən, daima yanında kiminsə olmasını istəyər və xüsusilə
can veren insanlar, hətta həyatda belə, can üstə olmasa da belə, çətinliyə düşəndə həmişə insan bu gördüyümüz və şahidi olduğumuz bəlkə də başımıza gələn hadisədir. Düzdür, atanın da əməyi çox keçir övladın böyüməsində, böyüyüb başa çatmasında. Amma çətin ana düşəndə insan nədənsə öz anasını dada çağırır, ananı imdad eləyir, ana çağrışı ilə səslənir. İmam Hadi əleyhissalamın da o zəhərlə, o zəhərin təsiri imamda əsər qoyanda, iz qoyanda imamın ətrafında bir kimsə yox idi, qərib halda. Çünki Mədinədən imamı sürgün eləmişdilər, nəzarətdə saxlasınlar deyə gətirmişdilər. Hətta gedib ziyarət edənlər görüblər, Allah gedənlərə dübarə, gedməyib arzusunda olanlara Həzrətin qəbri şərifi nəsib eləsin. O Samirrada ki, iki imamımız ki var. İmam Hadi əleyhissalam öz evində, öz evi onun qəbri olub, evindən kənara qoymayıblar çıxa. Yəni qəbrəstanlığa belə çıxarılmasına icazə olmayıb. Həmin halda, qərib halda məhz bir dənə İmam Həsən Əsgəri əleyhissalam oğlu imam yanında olub və digər tarixin yazdığına görə heç bir kəs imamın yanında olmayıb. Hətta Həzrətin dilindən o müsibətini qeyd eləyərmişlər ki, Həzrət buyurarmış, qaza şəhidən fi diyaril qurbə, bir qərib diyarda bir şəhid can verir, dünyasını dəyişir, fi şiddətin və mihnətin və qurbə, dərdlər, qəmlər, bəlalar bürüyüb, amma imdadına gələn kimsə yoxdur deyə. Əlbət, o an qərib halda imamın dünyasını dəyişməsi və imam əleyhissalama məhz həmin orada oğlu İmam Həsən Əsgəri əleyhissalam onun qəribliyini, onun möhnətini yad edərək məhz orada digər bir qəribin halını yada salaraq bu məsum imamlarımızın müsibətini, İmam Həsənin və İmam Hüseyn əleyhissalamın qürbətini yad edərək tarixdə varımızdır. İmam Həsən Əsgəri əleyhissalam öz atasına namaz qılır və məlun o Əbbasilərin ilə, müşayəti ilə öz atasını dəfn edir. Muhammed o al, Muhammedə sələvat-ı şükür. Allahümə